Peyğəmbər sallallahu birinin evinə getmişdi, gördü ki, yumurta düşdü taxtın üstündən, sınmadı. Peyğəmbər baxdı bu ev yəsi, dedi ki, bizdə belədir də, heç bir çətinlik olmur bizdə, hər şey belədir. Peyğəmbər dedi, durdu, dedi ki, bu evdə xeyir olmaz. Bu evdə xeyir olmaz. Ona görə yox ki, məsələn, mömin adam bədbəxt olmalıdır, bəlalar içində olmalıdır. Xeyr. Bilirsiniz, çətinlik varsa, deməli diqqətdəsən, nəzərin çəkməyiblər sənin üzərində. Deməli, səninlə nəsə iş görən var sənin üzərində. Həyatda hər şey yağ kimi gedirsə, biraz şübhələnməyə əsas var ki, nəsə düz deyil. Nəsə düz deyil. Hədisdə var, Peyğəmbər buyurur ki, 40 gündən bir ən azı möminə bir çətinlik gəlməlidir. Camaat qorxdursa, dedi, yox, qorxmayın. Məsələn, tikan da batsa heç olmaz. Bir şey olmalıdır. Yəni, biləsən ki, mənimlə məşğul olan var. Mənim içimdə bu qədər problem olur.